Beləliklə saat 11:30 dəqiqəni göstərir və ATV kanalında hal-hazırda siz beş gəlini izləyirsiniz. Bilirsiniz ki, artıq ikinci gündür ki, biz Gəncə şəhərindəyik. Dünən Samux rayonuna getdik, Samuxda çoxlu işlər gördük və bugün də nəzərə aldıq ki, verilişimizi hardan başlayaq? Gəncəyə gəlib bu cür Gəncə səbəti bazarına daxil olmamaq bu günahdır. Ona görə də qızlar, gəlin. Bir alışveriş eləyə, bir baxaq görək nə var, nə yox, bir qiymətləri, bir Bakı ilə olan qiymətləri bir müqayisə edək görək necədir. Birinci giriş, göründü bunun o biri girişləri nə qədərdir. Bəh, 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 bəh. Beş gəlinin Gəncə səfəri davam edir. Onlar cehiz üçün yarışır. Sonunda vəziyyət zəifdir. Sən indidən niyə duzladın ki onu? O sus alacaq dedi axı sizə. Tüm saçaqlar əlindəki o kətənin içindədir tozlu tozlu. Onun düzü çox olmasaydı o hamısından yaxşı. Qızlar Luna'ya qarşı birləşdilər. İkinizin də yeməyinə duzu otursun. Mən öz gözümlə gördüm. Bısı qızı çatmadım da, yoxsa ona da tökəcəydim. Nəticəni biləcəksiniz. Olsun, biz əvəzini çıxarıq. Birazdan beş gəlində. Ay belə xoş gəldik. Ay belə bazar olsun, həmişə bol olsun. Mən keçən dəfə də gələndə bu xanım buradaydı. Necəsiz? Yaxşısız mı? Allah həmişə sizə can sağlığı versin. Hər şey var burada. Meyvəsindən tutmuş, göyərtisinə qədər. Göyərti demişkən, biz elə bugün məhz göyərti alışveriş edəcəyik. Şomusundan, turşəngindən, keşnişindən, şüütündən, kəvərindən bol-bol alıb gedəcəyik kətə pişirməyə, hə qızlar? Gəncə kətəsi yemisiniz? Necə ana, necə? Elə burdan alacaq, heç narahat olma. Elə burdan alacaq, aparacaq. Əslində qəşən sərindir. Gəncədə bir günəş çıxıb ki, gəl görəsən. Bir günəş var ki, gəl görəsən. Hə, ki, qızlar, görün necə gözəldir. Yeri gəlmişkən, baxın, necə gözəl. Artıq bayram, belə deyək də, kişmişləri də var. Burada çərəzlər var. Necəsiz? Yaxşı olun. Necəsiz? İşləriniz necədir? Həmişə yaxşı olun, həmişə yaxşı olun. Bizim verilişlərə baxa bilirsiniz, vaxt tapa bilirsiniz. Beş gəlinə və yaxud da digər verilişlərimizə baxırsınız. Bax, neçə evladınız var? 4 dənə. Maşallah olsun. Qız, oğlan. 4 nəvə. Ay, maşallah olsun. Baxın, 4 nəvə. Çox sağ ol. Baxın, bu beş gəlində baxırsınız da. Qızlar bir-birini qırır. Biri-birinin yeməyinə duz atır. Biri-birinlə yola getmir. Cehiz uğrunda yarışırdı. İndi yarışdır, yarış da belədir. Mən elə gəlir, bu bazarda da yarış gedir. Kimin malı daha çox satıldı, eləmi? Bəli, bəli. Paxıllıq var. Qandasın alıb. Paxıllıq var. Nədən yaranır bu paxıllıq? Ürəkdən. Ürəkdən. Deyir görəsən, adınız nə? Gülnaz. Gül biraz, gül biraz. Ay, Gülnaz. Gülnaz xanımın... Evə gəldin, danış biraz, gül. Az bunun çadı da. Ay, Gülnaz xanımın elə gözləri də gülür. Bax, sizin qəlbiniz açıqdır. Bilirsiniz niyə? O qəlbinizin gözəlliyi yanaqlarınızdadır. Artıq qızartısı. Nə Rumiyanaya, nə bir şey, heç nəyə ehtiyac yoxdur. Bir tərəfin Bakılı, bir tərəfin Göyçəli. Ooo, Bakılı da, bir tərəfdə Bakılı. Amma burada artıq ailə qurmuşsunuz burada. Uşaqlarınızın hamısını yerbəyir eləmişsiniz, yoxsa hamısını? Ailəm Bakıdadır. Ailəniz Bakıdadır, bildim. Bax, bu indiki gənc qızlarımıza, gənc gəlinlərimizə nə tövsiyə edərdiniz? Mən həmişə deyirəm ki, xoşbəxtlik. Xoşbəxtlik, amma o xoşbəxtliyi ərsəyə gətirmək üçün, ailədə onu... Axıllı olsalar xoşbəxtlik özü gələcək. Ağıllı olsalar, məsələn. İndiki qızlar başqa taktika yürüdürlər, başqa siyasət. Köhnə ağılına, getirlər, hamısı xoşbəxtdir. Köhnə ağılına. Köhnə ağıla nə aiddir? Bir beşini sadala görüm, köhnə ağıla. Yaxşı oturub, yaxşı durub, yaxşı belə hörmət qazansa, hamısı xoşbəxtdir. Elə mi? Hamısı. Və bu iş, güc, evdarlıq olmalıdır. Ağılına getir, yaxşı olacaq hamısı. Sən bu pulu belə saxlama, ona görə gözə gəlirsə, sən onu bura qoy, bura, bura, bura. Kim olsun, çox deyək. Deyir, dama-dama gölün olur. Ay, Gülnaz xanım. Qadası da olur. Sağ olun, mədəm.
Hə, ki getdi. Çox maraqlıydı, hə, Gülnaz xanımla. Pozitiv bir xanım idi. Hə, biz də gəlmişik ki, burada bir baxaq deyə, külək. Gördünüzmü? Qızlar sadaladı, nə etmək, nə etmək, nə etmək lazımdır. Bu qırmızı kartoflar hara? Qusar kartofudur. Bəli, necəsiz? Yaxşı olun can, siz necəsiz? Gəldi, elə biz də... Gəncədə çəkiliş gəlir. İndi göy-göyə salıb, qeyrik gəncə kətəsi pişirməyə. Necə bişirirlər? Bir deyin, bax necə bişirirlər gəncə? Mən heç çox gözəl spanağı, kişmişi, çiydi, soğanı. Aha. Bizə görə də biraz yekçə böyük olur da gəncə. Kətə deyir də, qutab demirik. İçinə nə vururlar, bax onu. İçinə şoru, qəşək yağlı peyniri, hər bir şey. Motal peyniri də olar. Motal biraz dad verir, amma vura bilərsiniz. Aha, nə ağız dadımıza uyğundur da. Amma necə bişirirlər? Xəmirini də, yayırsan, göyünü də rahatlayırsan, üstünə sən qatlayırsan qəşək. Qutab kimi, böyük qutab. Hə, böyük qutab. Qoysam şimdi çıxardığına sonra gözəldir. İçli vişni yanına yağlayırsan, nuşuz ondan yeysiniz. Vəssalam. Adınız nədir? Adım Ayda. Ayda xam elə dedi ki, mən artıq sonuncu burdan yağ axdı, belə udqundum. Bax, belə hiss etdim. Ayda xam, neçə ildə ailəlisiniz, uşaqlar, evladlar? Mən 25 ildə ailəliyəm. Maşallah olsun, maşallah olsun. Köçürdüyünüz, evləndirdiyiniz... Bir oğlum var, hələ nə evləndirməmişəm. Neçə yaşı var, haradasa bir... 23 yaş, hələ tezdir, hələ tezdir, erkəndir. Baxırsınız verilişə, bax, qızlara nə tövsiyə edərdiniz? Nə inəsinlər, nə iş görsünlər? Ədalətli olmaqlarını. Biri-birinin arasında ədalətli olmaqlar. Söz danışmamaq, o birlik hamınızda olmaq, sözünüz, bax, əsas olun. Nətə biliyorsun? Olmur, axan, rəqabət aparmaq lazımdır. Düzgünlük. Sağlam rəqabət. İnanmıram. Bunların arasında. Düzgünlük, ədalət. Heç olmaz. Uğurlar sizə də. Çox xoş oldu, çox xoş oldu. Belə, biz biraz da gəzək, danışaq deyək və gedək bazarlığımızı eləyək. Biz Gəncədək, həm də ki, harada? Gəncə Səbəti bazarında. Aha, hətta bazarın yanında belələr də var. Ux, döşəməni silən necəsiz? Bunlar sizin əl işlərinizdir, yoxsa necə? Sadəcə satırsınız. Kim nə deyə bilər? Hə, Gəncəyə gəlmişik biz haqışda. Bazara girmişik biz haqışda. Beş gəlin komandası haqışda. Gəzir buraları, hey haqışda. Uy, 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 uy. Bu da belə, nə gözəldir, nə gözəldir, nə qəşəngdir bunlar. Bəh, bəh, bəh. Baxın, biz xanımlarla danışdıq, söhbətləşdik. Deyir, qadının tövsiyəsi bir başqa olur, amma evin o başçısı ki olur da, kişisi, əri, onun tövsiyəsi bir başqa olur. Həm qızına, həm gəlininə. Yəqin ki, qızınız, gəlininiz varmı İlqar müəllim, yoxsa necə, varınızda. Ümumiyyətlə, bax, bu 5 gəlində həmişə, artıq 4 ildir də veriliş efirə gedir. Müxtəlif cür xanımlar gəlib, gedib, qalibi olan kim, uduzan kim, ağlayan kim, küsən kim. Yəni, sonda da əlbəttə ki, hamısı mehribancasına verilişdən ayrılır. İndi elə bir zamanədəyik ki, ailəni qoruyub saxlamaq bu dəqiqə çox çətindir. Yəni, verilişlərdən də baxırıq. İndi qızlarımıza, bu gəlinlərimizə, bax, sizin balalarınız yerindədir. Nə tövsiyə edərdiniz? Tövsiyə qarına? Edirəm ki, telefondan uzaq olsunlar. Valideynlərin sözünə baxsınlar. Düzgün hərəkətlər eləsinlər, hamını da sevindirsinlər. Çətin məsələdir, qardaş. Çox çətin məsələdir. Çox çətin məsələdir. Çox sağ olun. Təşəkkür edirəm. Bax, bir yerdə çıxan baxıram gəncəyə. Yaxşı eləyirsən. Ay, şükürəm, sən buralara qoyub gəlirsən. Nə yaxşı gəlir. Gəldim də, gəldim ki, sizi bir görürüm, sizi bir... Hal əhval tutun, bazarlıq eləyək, beş gəlinin komandası ilə gəlmişik. Burada indi eləyəksiniz. Hə, indi qeyri gəncə kətəsi pişirməyə, bazarlıq eləyək, çəkiliş eləyək. Hə, hə, yaxşı olana. Gedəcəyik indi, Azərsüdün o qəşəng pendirindən alacaq. Orada yaxşı pendirlər var axı. Gedəm. Bir dənədir.
Ata ne bileyim, ne bileyim. Görünüşler təbii. Can, sağ olun. Sünilik olmayan, heç nə yoxdur. Sünilik yoxdur. İnsan göründüyü kimi olmalıdır. Canımsız, çok sağ olun, var olun. Sağ olun, ben de sizi sevirim. Sağ olun can. Çok sağ olun, çok sağ olun. Ay can. Can, ben seni o kadar sevirim. Ben de sizi sevirim. Ben seninle şekil çektim. Uy, sana kurbandır, şekil. Çok sağ olun, var olun, canımsız benim, sağ olun. Siz necəsiz? Yaxşı olun, çektirək anam, çektirək. Çok sağ olun, sağ olun, anam, sağ olun. Estağfurullah, estağfurullah. Gəlin. Salam. Mən təşəkkür etmək istəyirəm burada bizə şərait yaratdığı üçün. Bax bu bazarın rəhbərliyinə və beləliklə də işimizi burada yekunlaşdırıb keçirik növbəti tapşırığımıza. Gəncədəyik. Gəncədən gəlirəm, yüküm xurmadı. Lara layiq Şah Sarayındayıq. Bəli, Gəncədə ailəvi bir istirahət mərkəzi var, restorandır, hətta üzü belə deyək də yaya gedir deyə, hətta bəzi yerlərdə təmir işləri gedir ki, insanlar bura gəlib dincələndə desinlər, oxay, nə gözəl idi. Bəli, elə biz də o gözəlliyin abu havasına gəlib çıxdıq. İki gün idi Gəncədə idi və bugün artıq sonuncu gündür, işlərimizi yekunlaşdırıb Bakıya dönəcəyik. Sadəcə burada iki günün belə səhər yeməyini mən yedim, dedim bəh. Mən ümumiyyətlə ömrümdə səhər yeməyi yemirəm, çünki istəmirəm. Amma Gəncəyə gəlib onun o çörəyindən, qaymağından, yağından, balından dadmasan, bu mümkün deyil. Heç nədə 2 kilo da, 3 kilo da çəkib yığıb çıxıb gedirik. Yaxşı eləyirik. Təmiz yemək, təmiz hava harada? Bax elə burada. Burada demişkən, bu Şah Sarayının şef aşbazı var. Mehman qardaş. Mehman, salam, necəsiz? Xoş gəlmisiniz, sağ olun. Təşəkkür edirəm. Neçə ildir aşbazsınız? Orta 20 ildən çoxdur. Ay maşallah, 20 ildən çox təcrübəniz var. Və bu təcrübədə görün neçə-neçə tələbələrinizlə bölüşmüsünüz. Varmı elə şagirdləriniz, tələbələriniz? Ən yaxşı bişirdiyiniz yemək? Hansı ki, doğrudan da şah yemək olub, ha? Demirsiniz, ha, bu nədir, ha? Mehman, bunu yəni mən eləmişəm. Demirsiniz belə bir şey? Var, bəli. Var, hansı olur? Olur, məsələn, Avropa yeməklərinə... Ah, siz Avropa yeməklərini, mən dün sırf milli mətbəx bacarırsınız. Yox, Avropa yeməklərini. Avropa mətbəxini də bacarırsınız. Əla, əla, görün nə qədər yemək bilir sizi. Afərin. Evdə yemək pişirirsiniz, Mehman? Hərdən. Hərdən. Heç mən olsam pişirmərəm. Yenə də burada pişirir, orada pişirir. Nə oldu da? Belə şey olar. Bir dincəlmək lazımdır ya yox. Amma biz də dincəlməyə gəlməmişik. Qızlarımızla dedik o qəşəb bazarlıqdan sonra bir Gəncə kətəsi hazırlayaq. Bir baxaq görək qızlar necə edir. İndi mənə deyin, görüm. Qutab deyirsiniz, qutab bu boyda olur. Bu kətədir. Pişirmisən? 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 Sən? Sən? Yox. Deməli, sən, bax görsən ki, aşbaza daha yaxınsan, məncə ən yaxşısını sən hazırlamalısan. Göy-göyərti yuyuldu, özümüz aldıq, qəşək belə tərtəmiz yuyuldu. İndi mehman qardaş deyəcək, qızlarımız göyərtini böləcək, xırda-xırda sonra belə doğrayacaq. Damamını da artıq xəmrimiz hazırdır, yəni kündələrimiz hazırdır, qızlar sizə ehtiyac olmayacaq. Bu şordur, eləmi? Bəli, bəli. Aha, baxaq dadına görə. Bu duz qatılandan sonra şor olacaq, hələ ki şiddir, bəli, kəsmikdir bu, elə, amma nə qəşəngdir, kəsmik, bəli, bizim öz kəsmiyimiz də var, ondan da eləyəcəyik, Azər sütün kəsmiyindən. Həh, de başlayaq onda, nədən başlayaq deyək? Birinci göy doğranmalıdır. Göy doğranmalıdır. Qızlar, hamınız... Şorla qatılmalıdır. Deməli, nə eləyirik? Bölürük. Götür. Sən də götür, paylaşdırın. İndi götürürəm ora, narahat olun. Sən, bu dəqiqə sənə ayrıca gələcək. O ikisi orada, ikisi burada, bu dəqiqə qab səhər üçün ayrıca gələcək. Hamısından qəşək-qəşək götürün, bolluca eləyin. Dağ keçnişi var, cincilim var. Bu cincilim olar. Cincilim, cincilim, hamısından götürün. Götürdünüz. Ay, sağ ol.
Buyur, ürəyin nə istəyir götür. Ay sağ ol. Belə. İndi gəlin belə eləyək də. Mən bir şey qeyd edim. Kətanaya dad verən dağ keşnişidir. Dağ keşnişi də almışıq. Var, ha. Doğru. Almışıq dağ keşnişi. Necə doğramalıdırlar? Xırda, xırda. İri. Lap xırda. Yox, çox xırda yox, orta. Qızlar, birini bir göstərin, mehman qardaş təsdiqləsin. Belədir ya elədir? Bəli, götürdünüz. Qablarınız var burada, bura eləyərsiniz. Çox olanda hazırlıq verir. Göyərti, bu şor, bura qarışmalıdır. Bəli, duz da qarışmalıdır. Mehman, əhərdən deyirlər ki, göyərtiyə əvvəlcədən duz vurmayın, su salacaq. Əvvəldən olmaz. Yerində vurulur, bükülür. Hə, bax onu demək istəyirəm. Vurulur, bükülür. Ay, sağ ol. Yaxşı-yaxşı elin, abad, cəld elin, cəld iş görün, tez-tez iş görün. Kim yaxşı işləsə, burada qalacaq. Götürürəm işə. Mehman qardaşın köməkçisi olacaq. Bakıda filial varsa da gedə bilir. Filial yoxdur, bir dənədir. Şah sarayı bir dənədir. Bir dənədir, saray bir dənə olur, bu. Saçaqları əlindəki un kətənin içindədir, tozlu-tozlu. Saçaqları? Koftada toxlanır. Niyə olmur? Koftada toxlanır. Yəqin sənə koftanda olur. Əslində, Şəbnəm, mən razıyam. Bu saçaqlar səhərdən unun içinə girir. Sən xeyir, dəxli var bir. İkincisi, sən əzil gedirsən qabağa, o səhərdən bura girir, ora girir, bura girir. Atalam, peki köynəyim dəyməsin. Olmaz. Belə. Qızlarımız bütün bu prosesi görəndən sonra artıq masamızı yığışdıracaq. Sacları düzəcəyik burada qəşək-qəşək. Nədir ki, hərəsində iki dənə yayacaqlar, dolduracaqlar arasını, sonra da duzlayacaqlar. Sən indidən niyə duzladın ki onu? Sən də duzu vurdun, o su salacaq dedi axı sizə. İki dəfə sual verdim. Qulaq asmırsınız, bilmirəm hardadır, xəyaldadır. Belə. Təhicə, tez-tez elə bala, tez elə. Dünən ad günüdə də bir gün də dedi, böyüdün. Böyüdün. Cəldun. Hə. Və salam, bu işimiz yekunlaşdı. Keçirik indi əsas məsələ. Bu əsas məsələ nədir qızlar? Aparıb ora da qoya bilərsiniz, deyirsiniz. Beləliklə, qızlar. Hadi bakalım, hə? Usta, başlasınlar yoğurmaq deyirəm, yaymağa. Gəl, sən burada rahat dur, yay. Mən sənə mani olmuyum. Aha, bəh. Aha, qəşəng eləyirsiniz. İki qızım yaxşı eləyir. Baxaq görə burada vəziyyət necədir? Xanımda vəziyyət zəifdir. Zəifdir. Bəlkə birini göstərəsiniz usta ki, o necə? Bir dənə göstərin, çünki o bilmir. Bir dənə göstərin ona. Thank you.
gördünüz de mehman usta mən neler çekirəm. Siz hələ 0,5%'ini gördünüz. Almışam bax bu bizim əlimdə saxladığım boşqabın içindəki göy qutabı şəbnəmindir. Belə qoxlayanda ət qutabın niyə gəl. Mən başa düşmürəm niyə belədir. Ya həddən artıq bu yaxşı eləyib. Ya da bilmirəm, niyə ət qutabın qoxusu gəlir, amma ümumilikdə qızlar əziyyət çəkdi, zəhmət çəkdi. İlk dəfə idi ki, bizim Bəhicə qutab bişirdi, amma nəticə itibarilə alındı. Nəticə itibarilə alındı. Orada da hətta arxada, arxa fonda mübahisə gedir. Görəsən, hansı qızımızın bişirəcəyi qutab, belə deyək də, şah sarayına uyğun gələcək, şahlara ağız dadına uyğun gələcək, hələ ki mübahisə doğurur. Onda biz başlayaq elə Bəhicədən. Buyurun usta, ümumi quruluşunu, hamısını deyəcəksiniz, amma sonda bildirəcəksiniz ki, hansı daddıdır. Həh, atdakı qutabı heç oxşamır, ona heç toxunmayaq, amma öyrəndi qızımız, verilişimizin nə məqsədi budur. Kimdədir ən yaxşı? O qızda, axırıncıdan. Bu qızımızda. Sən niyə hamının yerinə danışırsan? Mehman ustanın, təranənin, mənim, rejissorun, operatorun, Luna belə olmaz, bu efirdir. Hamının yerinə danışdın. Niyə gözünü çıxartmırsınız? İkinizin də yeməyinə duzu ötüksü. Həh! Az sağ ol. Necə duz çəkməmsən? Biz duzu oralaq az vurmuşuz. Siz zarani vurmuşuz da dadınız. Sənə nə dəxil var ki onun? Sən öz yeri və tövbəsən. Şahid var da, yəni hətta dedi ki, şəbdəm sən duzunu az vurmuş. Mən safsəm heç vurmamış kimi idi. Mən belə bir söz deyim, əgər onun duzu çox olmasaydı, o hamısından yaxşı idi. Bir dəqiqə dayanaq oradan. Hə, bir dəqiqə. Mənə əsas ustanın fikri maraqlıdır. Fikriniz nədir? Əgər duzlu olmasaydı, o qızınki hamısından yaxşıydı. Ona görə də mən belə nəzərə alıram ki, əlavə yeməyinə qatqı olduğu üçün, duz qatıldığı üçün, mən Şəbnəmin və Təranənin də seçdiyi üçün iki qızın yeməyini seçirəm. Yəni, bişirdiyi qutabı seçirəm. İstəyirsiniz, razı olun, istəyirsiniz, narazı olun. Usta, razısınız? Bəli, bəli. Və salam. Mən ustanın dediyi ilə hərəkət edirəm. İnsan zəhmət çəkdi, amma kənardan da mən dedim ki, qoxlayanda belə ət qutab. Görün, dedim, bu qız nə qədər gözəl eləyib ki, ətin iyini vurdu. Əl işi çox gözəldir. Dünən də balıqda gördünüz necə balıq qızartdı o qız? Yəni, bunun zəhmətini burada yerə vurmayın. Bir damcı kənara keçdi, aləmi qatdınız bir-birinə. Ona görə ikinizin işini mən seçirəm. Ustayla bir yerdə, estağfurullah, mən kimə? Mən sadəcə bir neytral olaraq aparacaq, amma düz eləmədiniz, düz eləmədiniz qızlar. Olmaz da elə şey. Təbii ki, olmaz. Onda bundan sonra əgər elədirsə, biz də haqsızlıq eləyərik. Eləyərsiniz Bakıda. Gəncədə işimizi yekunlaşdıraq, gedək Bakıya, istəyirsiniz, boğun öldürün bir-birinizə, Xəzərə tullayın bir-birinizi. İndi gəlin belə eləyək. Nəyi çatmırdı, nəyi düz eləmədi Bəhicə? Başlayaq xəmri yaymağından. Mən onu nəzərə aldıq ki, hə, bilmək. Hə, ilk dəfədir bizim verilişin də məqsədi odur, öyrənmək. Göyü azdı. Göyün içliyini az vurdu. Duzu da azdı, pendiri də azdı. Bəhicəni mən haradasa usta, üzr istəyirəm, nəzərə alıram, o qız dedi, mən ilk dəfə, bu dörd xanım sinəsinə döyüdü, dedi, biz eləmişik. Ona görə mənə lazım idi ki, görüm elədikləri nədir. Bəhicəni qoyduq kənara. Luna da nə çatmırdı, deyirdi ki, mən ümumiyyətlə qutab ev açmışam, baxaq. Duzu yox idi. Duzu yox idi, bir. İçinin isliyi biraz az idi, yəni normal döyüdü, bayaq deyir, mən dedim qoymaqla. O xəmrinə görə dedim ki, bəsdir. Xəmrinə görə dediniz, bəsdir. Xəmrinə görə dedim o ki, bəsdir. Xəmir necə idi yaymağı filan? Orta. Orta.
keçdi Gülsaliyyə? O qızda da hər şey yaxşı idi. Duz olma, duz məsələsi. Onda gəlin belə eləyək də, duz məsələsi. O qızda da yaxşı idi. Bu qızda da yaxşı idi. Nəzərdən yayındırdım ya, onda da duzluq çox idi. Çünki ona da duz əlavə olundu. Onu mən bilmədim ama... Bəli, duz əlavə olundu. Duz var idi ona görə. Səndə, bunlarda da heç, bunlarda da duz qarşısında idi. Bunlarda super idi, ha. Vəssalam, üç qızın işini bəyənirik burada biz. Vüsalə, Şəbnəm və Təranə. Üçünüzün sağlığını içirəm, qızlar. Bu da bizim tarladam. Biz Şah Sarayındayıq. Bu, ailəvi bir istirahət mərkəzidir. İki gün bura səhər yeməyinə gəldim. Buranın bu havası, burada çalışan insanlar, elə bax, oradan daxil olan kimi, o xanımların orada, o xəmir açılar, nə bilim, kətə eləyən kim, təndirə çörək yapan kim, o xanımların üzündəki o təbəssüm ki var, ikinci dəfə məni bura gəlməyə vadar etdi ki, mən bir də səhər tezdən bura gəldim. Bu mənim üçün çox önəmlidir. Harada güləriz məni qarşılayırlarsa, məni oradan qovalasalar belə getmirəm. Bax, belədir. Ona görə də mən sizə təşəkkür edirəm, sizin rəhbərliyinizə təşəkkür edirəm. Elə iki kəlmə xahiş elədik, dedik ki, ay nə yaxşı ki, biz elə buradayıq, gərək burada bizim qızlara da nəsə öyrədin. Sağ olsun Mehman usta. Dedik ki, baş üstə, bir şef aşbazı kimi deyirəm baş üstə. Çox sağ olun, başınız həmişə var olsun. Verilişimizin baş sponsoru da Patron Günə Baxan Tumları. Elə saat 11:30 olanda, onsuz da gün ortadır da, hə? Qoyun, tapşırın orada işçilərinizə, oturun. Ekran qarşısına, patrondan ciddiyə-ciddiyə beş gəlinə baxın. Bu da belə. Təşəkkür edirəm. Əslində, mən inanıram ki, masada nəsə tuz var idisə, biz bütün kətəyə qatmaq üçün. Onun hamısını mənim göyümün içində qoyulur. Usta dedi duzludur, amma mən duz hiss eləmirəm. Məndə duzsuzdur. Normaldir duzu. Məncə, birinci qutabım yaxşı alınmasa da, ikinci qutabım çox yaxşı alındı. Dadını sevdim, özüm şit yenəm, duzsuz yenəm, ona görə özüm evədim. Qızvaldan isə ən xoşladığım Şəbnəmin qutabı oldu. Şəbnəm duzlu olsa da, amma qəşə eləmişdi, o duzu da buna tökmüşdü. Mən öz gözümlə gördüm. Behicənin mənim ağız dadına uyğundur, çünki mən şit yenəm, mən duzlu sevmirəm. Ona görə mən özüm də az tökdüm duzu, onda da mənim ağız dadına uyğundur, çünki ağız dadlar fərqlidir. Şəbnəmin kətəsini mən ümumiyyətlə o yayanda belə demişdim dadına baxmayacağım. Çünki onun bütün qollarından kətə yayırdı. O gigiyeni qaydaları riayət eləmədiyi üçün mən onsuz da onun kətənin dadına baxmayacaqdım. Və onlar əllərini yumağa getdiyi zaman mən onların kətəsinə ikisinin Şəbnəmin də Vüsalənin duz tökdüm. Bilirdim ki, o duzlu olacaq. Amma obrisi qızı çatmadım da, yoxsa ona da tökəcəkdim. Ona görə bəhicə yox. Luna demişdi ki, mən yemiyəcəm. Çünki onun planı öncədən var imiş ki, bunun için o qədər duz tökəcək. Xeyr, mən onu ona görə yemirdim ki, çünki bütün şeylər ona pişirmişdi elə. Mən fikrimi bildirim də, ən yaxşı təranədə alınıb mənə elə gəlir. Mən ustanın yerində olsaydım, Şəbnəmin yeməyi yeməzdim. Çünki onun bütün şeyləri, gigiyenik qaydaları riayət eləməyib. Ümumiyyətlə, Luna'nın pişirdiyi və Bəhcənin pişirdiyini dadmadım. Çünki Bəhcənin kətəsindən tük çıxdı, Luna'nın tükü çıxdı hətta. Ona görə Luna'nın da pişirdiyini heç yemədim. Qaldı Vüsalə, bir də ki, təranə. Bəyəndim, pis deyildi. Ən qəşəng məndə olmuşdu, həm görünüş baxımından, həm dadı. Ustamız da mənim işimi bəyəndi. Qızlar hamımız kətəni yaxşı pişirdik məncə, amma ki Luna orada haqsızlıq elədi, duz tökmüşdü Şəbnəmin kətəsində bir də mənə, amma olsun, biz əvəzini çıxarıq. Normalda mənə elə gəlir ki, ən dadını bəyəndiyim təranənin kətəsi oldu, çünki həm dadda eləmişdi, həm də duzu da normal idi, yaxşı idi. Cehiz uğrunda yarış qalma-qalla başladı. Luna, belə eləsən vurursan yerə, bu nə deməkdir? Qaynana yaylıq təqdimatından niyə imtina etdi? Elmira xanım, sizsiz bura heç neymiş? Hədəfə çatanda oldu. Qızların pişirdiyini bəyənmədim. Duzsuz idi, hətta yiyə bilmədim. Sizdə biraz acılıq var idi, amma dadı duzu yerində idi. Yarı yolda qalan da. Sizə yaylıq verməsəm, inciyərsiniz. Niyə də inciməyək? Sabah saat 11:30-da 5 gəlində. 5 gəlin Gəncədə!
Beləliklə, iki günlük Gəncə səfərimiz də beləcə yekunlaşdı. Əslində, bizə çox xoş oldu. Samux rayonunda olduq, Gəncənin özündə bütün baş verənləri izlədik. Qalır bu iki günün yaylığı. Biz Bakıya, sizdəki Azad Azərbaycanda, ATV kanalında digər verilişləri izləyin. Baxın, izləyə-izləyə bugün, dünən baxdığınız Gəncə sərgüzəşlərini bir öz aranızda müzakirə edin. Cehiz uğrunda yarış hələ bundan sonra villamızda, öz çəkiliş meydançamızda davam edəcək və daha maraqlı olacaq. Çünki yeni komanda da, yeni abuhava, yeni qızlar bu verilişə daha rəngarənglik qatacaq. Odur ki, rəngli dünyamızda heç olmasa sevinirəm ki, bizə də bir balaca da olsa pay düşdü. Pay demişkən, Gəncədən gedirik axı. Bir görək, yolda bir pay pürüş eləyək, evdəkilərə də aparaq. Odur ki, burdan deyirəm, ay əziz beş gəlin həvəskarları, gəlirik Bakıya. Sabah 11:30-da orada bizi gözləyin. Harda olacaq, elə orada bilirsiniz.